Bugün tarif şurasının növbəti iclası keçirilib. İclasda təbii qazın və elektrik enerjisinin tarifinə baxılıb və müvafiq qərar qəbul edilib. Bu barədə tarif şurası məlumat yayıb. Şuranın iclasında dünya bazarında təbii qazın bahalaşması, ölkənin enerji dayanıqlığı məqsədilə bu sahəyə investisiya qoyuluşunun təmin edilməsi, xidmət səviyyəsinin yüksəldilməsi, dövlət büdcəsindən asılılığın aradan qaldırılması, eləcə də istehlak edilən təbii qazın istehsal və təchizat xərclərinin ödənilməsi kimi məsələlər müzakirə edilib. Aparılan müzakirələrdə ölkədə iqtisadiyyatın rəqabət qabiliyyətinin yüksəldilməsinin əsas strateji hədəf kimi müəyyən edilməsi, enerji təhlükəsizliyinin təmin olunması, iqtisadiyyatın dinamik və intensiv inkişafına əlverişli şəraitin yaradılması, resurslardan məqsədyönlü və səmərəli istifadə edilməsi, istehlakçıların və istehsalçıların maraqlarının uzlaşması, bu sahədə mərhələli şəkildə bazar münasibətlərinin formalaşdırılması və dövlət büdcəsindən ayrılan subsidiyaların aradan qaldırılması kimi amillər nəzərə alınmalıdır. Maqla müxtəlif tarif artımı variantları dəyərləndirilib. Təhlillər göstərir ki, təbii qazın hasilat və istehlakçıya çatdırılma xərci satış qiymətlərini üstələyir. Bu isə sahənin dövlət tərəfindən subsidiyalaşdırılmasına və dövlət büdcəsindən asılılığın artırılmasına səbəb olur. İclasda tarif artımı variantları nəzərdən keçirilərkən, az təminatlı əhali təbəqəsi üçün kommunal tariflərin dəyərləndirilməsinin, onların gəlirlərinin artırılması istiqamətində atılan addımlarla uzlaşmasının önəmi vurğulanıb. Tarif şurası üzvləri yekdil qərarı ilə təbii qazdan istifadə tarifləri təsdiq edilib. İclasda həmçinin ölkədə iqtisadiyyatın rəqabət qabiliyyətinin artırılması istiqamətində dövlət tənzimlənməsinin təkmilləşdirilməsi, biznes və investisiya mühitinin əlverişliliyinin daha da artırılması məqsədi ilə ixrac olunan elektrik enerjisinin enerji təchizatı birbaşa 35 və 110 kilovatlıq xətlərlə həyata keçirilərkən, gün ərzində yük tələbatı stabil olan istehsal məqsədi üçün orta aylıq enerji istehlakı 5 milyon kilovatdan az olmayan məlumatların emalı, qeydə alınması və ötürülməsi üzrə fəaliyyət göstərən məlumat mərkəzlərinə verilən elektrik enerjisinin istehsalı məqsədləri üçün istehsalçı tərəfindən təbii qazın müqavilə qiyməti ilə artırılması məqsədə uyğun hesab olunub və bu barədə müvafiq qərar qəbul edilib. Əhali istehlak qrupu üzrə sonuncu tarif dəyişikliyi 2021-ci ilin iyul ayında aparılıb və tarif tənzimlənməsi zamanı istehlak limitinin aşağı həddi üzrə tariflərə dəyişiklik olunmayıb.